Tədbir iştirakçıları öncə ümummilli lider Heydər Əliyevin abidəsi önündə gül dəstələri düzərək xatirəsini dərin ehtiramla yad ediblər. Müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü münasibətilə İmişlidə tarix dedi möcüzə, zaman dedi dahid adlı tədbir keçirilib. Tədbirdə şəhid ailələri İmişli rayon icra hakimiyyətinin başçısı Elçin Rızayev, Yeni Azərbaycan Partiyası İmişli rayon təşkilatının sədri Səfa Ağayev, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə və təşkilatlarının kollektivləri eyni zamanda qazilər, rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Ulu öndər Heydər Əliyevin və şəhidlərin xatirəsi sükutla anılıb. Çıxış edən icra hakimiyyətinin başçısı Elçin Rızayev, şərəfli ömür yolunu ölkəmizin tərəqqisinə və millətimizin parlaq gələcəyinə həsr edən ulu öndər Heydər Əliyevin Azərbaycan xalqı və dövləti qarşısındakı misilsiz xidmətlərindən söz açıb. Millətini zamanın sərt sınaqlarından yüksək məharətlə çıxararaq hər bir çətin vəziyyətdən ən düzgün çıxış yolu tapan müdrik lider Heydər Əliyevin Azərbaycan tarixindəki və beynəlxalq arenadakı rolundan danışıb. Çıxış edən Yeni Azərbaycan Partiyası İmişli rayon təşkilatının sədri Səfa Ağayev, ulu öndər Heydər Əliyevin əsasını qoyduğu müstəqil dövlətçilik siyasətinin bu gündə Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla davam etdirildiyini vurğulayıb. Tədbir mədəniyyət işçilərinin ifalarında ümummilli liderin həyatına həsr olunmuş ədəbi bədii nümunələr nümayiş olunmaqla davam etdirilib. Sonra musiqili konsert proqramı təşkil olunub. Qeyd edək ki, ulu öndər Heydər Əliyev ümumilikdən İmişliyə 5 dəfə səfər edib, sadə adamlarla, kənd zəhmətkeşləri ilə görüşüb, onların qayğıları ilə maraqlanıb.